Ladies and gentlemen, please welcome to the cage, Monte Sanakitsi! Və keçirik növbəti qarşılaşmaya. Mate Sanikidze Gürcüstanı təmsil edir. 4 qələbəsi var, məğlubiyyəti yoxdur. 20 yaşı var, boyu isə 181 santimetrdir. Mate Sanikidze. Gentlemen, please welcome to the cage his opponent, Firuz Mammadov. Və Mate Sanikidzenin rəqibi Firuz Mammadovdur. Əstəmaçılar Azərbaycanı təmsil edir. 5 qələbəsi var, 1 məğlubiyyəti. 31 yaşı var idmançımızın Firuz Mammadov. Boyu isə 168 santimetrdir. Biraz sonra Qafqaz derbisi olacaq. Deyə bilərik buna. Azərbaycan təmsilçisi Gürcüstan idmançısına qarşı mübarizə aparacaq. Firuz Mammadov 31 yaşlı idmançını bax belə salamlayır sərhədçi. Olimpiya mərkəzində olan qaydasız döyüş sevərlər. Yaşı var, bir daha geydim. 5 qələbəsi var, bir məğlubiyyəti. Boyu isə 168 santimetrdir. Firuz Mammadovun rəqibi xeyli zaman 20 yaşı var. Mate Sanikidzenin o cüzdü sağa dəmsləri. Azərbaycan və Mate Sanikidze, Gürcüstan. Ladies and gentlemen, we are set for our next fight of the night. Scheduled for 3 5-minute rounds in the featherweight division. Introducing to you first, fighting out of the blue corner. He is an MMA practitioner, standing 181 centimeters tall. His official weight, 65 kilos. Inside the cage, he is undefeated at 4-0. Fighting out of Tbilisi, Georgia. Please welcome the undefeated Mate Sanikidze. Mate Sanikidze, Gürcüstan. And across the cage, his opponent fighting out of the red corner. He is an MMA practitioner. He stands 172 centimeters tall. His official weight, 66 kilos. His professional record stands at 5 victories opposite a single defeat. Fighting out of Baku, Azerbaijan. Please welcome Firuz
Mamadou. Sərhədçi Olimpiya mərkəzində alqışlar səsləndim. Onun şərəfinə və təbii ki, uğurlar hazırlayırıq Firuz Məmmədova. Ümid edək ki, o qalib gələcək. 5 qələbəsi var, 1 məğlubiyyəti. Mate Sanikidzənin 4 qələbəsi var, məğlubiyyəti yoxdur. Bu iki idmançı arasında 11 yaş fərq var. İlk round başladı. Mate Sanikidzə Firuz Məmmədova qarşı. Ayaqla zərbə. Azərbaycanlı idmançıdan Firuz Məmmədovun ayaqla zərbəsi. Çox gəncdir. Mate Sanikidzə ilə ki, məğlubiyyəti yoxdur. Firuz Məmmədov daha təcrübəlidir. Rəqibi ilə müqasir daha çox döyüş keçirib. Ayaqla zərbə Firuz Məmmədovdan. Mate Sanikidzə müəyyən problemlə üzləşdi, amma mübarizəni davam etdirməyə çalışır. Ayaqla zərbə olduqca qüvvətli idi. Qanaxma var Gürcüstanlı idmançının gözündə. Və bəli, Mate Sanikidzə çalışır ki, Firuz Məmmədovu küncə sıxışdırıb zərbələr indirsin, amma tam olaraq gördüyünüz kimi alınmır. Azərbaycanlı idmançı buna imkan vermir, hələ ki, idmançının mübarizəsi davam edir qəfəsin küncündə. Və bəli, alınmadım. Nəsə bir fən tətbiq edə bilmədi. Ayaqla zərbə istənilən kimi alınmadı. Firuz Məmmədovdan. Hakim Əlik idmançının vəziyyəti ilə maraqlanır indi. Hər şey qaydasında deyir Firuz Məmmədov. Və döyüş davam etdirilir. Azərbaycan idmançısına böyük dəstək var. Sərhədçi Olimpiya mərkəzində. Ayaqla zərbə, fırlanaraq zərbə indirdi Firuz rəqibinə. Mate Sanikidzə rəqibin üstünə doğru gedir. Gürcüstan təmsilçisi zərbə indirmək üçün imkan axtarır, amma yenə rəqibinə zərbə indirdi. Firuz Məmmədov rəqibini yıxır. Görə indi bax bu vəziyyətdən necə faydalanacaq Firuz Məmmədov. Mate Sanikidzə vəziyyətdən çıxmağa çalışdı. Rəqibinə dirsək zərbəsi indirərək buna nail olmaq istədi Mate Sanikidzə, amma alınmadı. Firuz Məmmədov üstün vəziyyətləri indi çalışacaq ki, hansısa bir fəndi tətbiq etsin və qalib gəlsin. İlk raundun sonuna 1 dəqiqə 25 saniyə qalıb. Çavuk, çavuk, çavuk. Haydi, şey bakın. Haydi, siyadet, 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 siyadet.
Hələ ki Firuz Məhmədov bu üstünlüyünü qələbəyə çevirə bilmir. Gördüyünüz kimi Mate Sanikidze zərbələr indirir rəqibinə. Firuz Məhmədov müdafiə olmağa çalışır. Gürcüstan idmançısı görək bu zərbələri sona qədər davam etdirə biləcək. Mələ ki, Firuz Məhmədovun vəziyyəti elə də ürək açan deyil, amma ayağa qalxdı Azərbaycan idmançısı. Raundun sonlarına az qalmış, ayağa qalxdı Firuz Məhmədov və imkan vermədi ki, Mate Sanikidze üstünlükdən faydalansın. Ardıcıl zəbələndir Gürcüstan idmançısı rəqibinə. Və yekunda bu raund beləcə yekunlaşır. Yaxşı döyüşürdü ilk raundda Firuz Məhmədov, sonradan bir qədər üstünlüyü əldən verdi, amma tez bir zamanda ayağa qalxa bildi, yəni vəziyyətdən çıxa bildi və Mate Sanikidzenin üstünlüyü eləməsinə imkan vermədi Firuz Məhmədov. Bir daha baxırıq ilk raundda nələr baş verdi. Bax, burada ayaqla zərb indirir Firuz Məhmədov Mate Sanikidzeyə. Burada isə yumruqla zərb indirir Gürcüstan idmançısı. Biri tutarlı alındı və Firuz Məhmədov bir anlıq yıxıldı, amma dərhal rəqibinin ayağından yapışdı və onu yerə yıxdı. Burada da ayaqla zərb indirir. Fikir verin. Firuz Məhmədov, amma tam olaraq tutarlı alınmadı. Sonraq zərbə ayaqla Firuz Məhmədovdan. Mate Sanikidzenin, bax, bu yumruq zərbəsi yadda qalan olmuşdu. Mübarizə davam edir ikinci raundda. Mate Sanikidzenin yumruq zərbələri Gürcüstan idmançısı hal-hazırda üçündədir və Firuz Məhmədov müdafiə olmağa çalışır. Diz zərbəsi Gürcüstan idmançısından. Firuz Məhmədov üzünü bağlayıb müdafiə olmağa çalışır, amma bu çox çəkmədi. Küncdən çıxdı Firuz Məhmədov. Bundan artıqdan ayrı olmasına imkan vermədi rəqibinə. Və indi özü nəsə etməyə çalışacaq indi yəqin ki. 31 yaşlı idmançımız Firuz Məhmədov Gürcüstanlı Mate Sanikidze ilə qarşılaşır. Ayaq zərbəsi Firuzdan olduqca qüvvətli idi. Sol ayağı ilə zərbə indirdi rəqibinə. İndi isə yumruq zərbəsi indirdi Firuz Məhmədov. Daha bir zərbə. Mate Sanikidze geri çəkilir. Gürcüstan idmançısı çox gərgin döyüş keçir. Digərləri ilə müqayisədə fikir verin, hər iki idmançı xeyli güc sərf edib. Qan ləkələri var idmançılarda. Mate Sanikidzenin yumruq zərbələri. Firuz üzünü bağladı və müdafiə olundu. 3 dəqiqə 15 saniyə qalıb ikinci raundun sonunda. Rəqibinin başına yumruq zərbələri indirir. Ayaqla zərbə Firuz Məhmədovdan. Mate Sanikidze ayağa qalxdı. Yorulduğu hiss olunur Gürcüstan idmançısının. Və indi
Firuz Məmmədov görək üstünlüyü davam etdirə biləcəyimi. Mate Sanikidze yorulduğu hiss olunur. 20 yaşlı idmançı xeyli güc sərf edib və təbii ki Azərbaycan idmançı bundan faydalanmağa çalışacaq. Çox gərgin döyüş keçir hər iki idmançı. Olduqca çox güc sərf edib. Amma buna baxmayaraq təbii ki mübarizəni davam etdirlər qələbə uğrunda. Və Firuz Məmmədov da bu qələbənin yollarını axtarır. İndi qələbə qazanmağın yollarını axtarır. 31 yaşlı idmançımız. Alınmır hələ ki. 1 dəqiqə 40 saniyə qalıb. Raundun sonuna. Və bəli. Mate Sanikidze. Firuz Məmmədovu yıxdı indi. Təbii ki, Firuz müdafiə olmağa çalışacaq. İmkan verməsin təbii ki. Çalışmalıdır ki, imkan verməsin. Rəqibi üstünlüyə yələnsin. Bundan artıqla nail olsun. Mütləq vəziyyətlər çıxmaq lazımdır. Raundun sonuna da elə çox vaxt qalmayıb. Cəmi 1 dəqiqə 15 saniyə qalıb. Çox maraqlı döyüş gedir. Yəni, digərləri ilə müqayisədə bu döyüş daha gərgin, daha maraqlı keçir. Azərbaycan və Gürcüstan idmançıları hal-hazırda üzə gəlirlər. Firuz Məmmədov ayağa qalxmaq istəyir. Alınmır rəqibinin qarın nahiyyəsinə. Zərbələr indirir. Mate Sanikidze isə Firuz Məmmədov bu vəziyyətdə saxlamaq istəyir, amma alınmır. Ayağa qalxdı Firuz Məmmədov və yumruqla zərbə indirir. 35 saniyə qalıb raundun sonuna və yenə indi çalışır ki, fənd tətbiq etsin Firuz Məmmədov. Ağrı verici fəndlə rəqibinin ayağını indi çıxılmaz vəziyyətə salıb və fənd tətbiq etmək istəyir Firuz Məmmədov. Alınmadı, indi dirsək zərbəsi indirir Mate Sanikidze Firuz Məmmədova və 10 saniyə qalıb raundun sonuna. Firuz artıq bir qədər dözsə, bəli, raund yekunlaşacaq, bəli, dözdüm. Çox gərgin döyüş keçir, Firuz Məmmədov da yorulub, Mate Sanikidze də yorulub. Amma təbii ki, qələbə qazanmaq lazımdır. İdmançılar eləməz bunun üçün hal-hazırda qəfəsdə mübarizə aparırlar. Bax, burada Firuz Məmmədovun yumruq zərbəsi yaxşı alınmışdı. Burada isə Mate Sanikidze gördüyünüz kimi çalışdı ki, bax, bu zərbəni buraxmasın. Fırlanaraq yumruğu ilə zərbə indirmək istədi. Rəqibinə Firuz Məmmədov tam olaraq istədiyi kimi alınmadı və yekunda yıxdı Firuz Məmmədov. Mate Sanikidze burada ardıcıl zərbələr indirir. Dirsəyi ilə Firuz Məmmədova. Mate Sanikidze. Və artıq 3-cü raund başlamaq üzrədir. Mate Sanikidze 20 yaşı var, bir daha qeyd edim. Olduqca yaxşı təsir bağışlayır. Təmsilçimiz Firuz Məmmədovdan inanılmaz təsir bağışlayır. Təbii ki, çox çətindir nəsə söyləmək, hansı idmançı qələbə qazanacaq. Maraqla seyr edirik. Biz də bilmirik ki, kim qalib gələcək. Əlbəttə ki, idmançılar kifayət qədər inamlı təsir bağışlayırlar. Demək olar ki, bərabər səviyyədə mübarizə gedir. Zaman-zaman Firuz Məmmədovun üstünlüyü var idi qarşılaşmada. Zaman-zaman Mate Sanikidze üstünlüyə yiyələndi. Amma təbii ki, bu üstünlükləri qələbəyə də çevirmək lazımdır. Amma elə ki, idmançılar bir-birlərini nakaut edə bilmirlər. Fırlanaraq ayaqla zərbə indirdi Firuz Məmmədov. Dərhal geriyə çəkildi. Zərbə indirdikdən sonra Mate Sanikidze hələ ki nəsə bir cəhd etmir, nəsə bir zərbə indirmir. Səbirli görünür. İlk addımı rəqibindən gözləyir Firuz Məmmədovdan. Və görək bu nə qədər davam edəcək.
Mates Ali Kize, Firuz Məhmədovə qarşı artıq 3-cü raunddur. Gördüyünüz kimi hər iki idmançı elə də çox cəhd etmir zərb endirməyə. Təbii ki, bu nə ilə əlaqədar ola bilər? Bu həm yorğunluqla əlaqəli ola bilər, həm də təbii ki idmançıların artıq ehtiyatla mübarizə aparmasından irəli gəlir. Yəqin ki xeyli güc sərf etdilər. İlk iki raundda xeyli güc sərf etdilər iki idmançı. Qalib gəlməyin yollarını axtardılar, amma buna nail ola bilmədilər. Artıq həllidici raunddur. Bir qədər fəal olmaq, əslində bax bu raundda bir qədər fəal olmaq lazımdır ki hakimlərin rəğbətini qazansın idmançılar. Buna cəhd etməlidir, amma gördünüz kimi hələ ki heç bir idmançı bir-birinə zərbə endirməyib. İndi rəqibini qəfəsin küncünə sıxışdırıb Firuz Məmmədov zərbələr endirir. Gördüyünüz kimi dizi ilə zərbə endirir rəqibinin dizinə. Mate Sanikidze isə çox sakit görünür. Üçüncü raundda çox təmkinli, sakit görünür. Heç deməzsən ki, ilk iki raundda döyüşən oğlan eləməz bu idi. Üçüncü raundda demək olar ki, heç nə etmir. Sadəcə olaraq rəqibini seyredir indi qəfəsən. Bir şəxs daxil oldu və problemi var idi. Əlcəyində problemi var idi Mate Sanikinzen və bu problem aradan qaldırıldı və mübarizə davam edir qaldığı yerdə. 2 dəqiqə 5 saniyə qalıb 3-cü raundun sonuna. Bax, indi fəallaşıb Mate Sanikidze. Yəqin ki, elə son 2 dəqiqəni gözləyirdi ki, bir qədər fəallaşsın. Ayaqla zərbə Firuz Məhmədovdan. Qalib kim olacaq? Çox maraqlıdır. Çox maraqlıdır qalib kim olacaq. Mən şəxsən çox çətinlik çəkirəm bunu müəyyən etməkdə. Əminəm ki, hakimlər də çətinlik çəkəcəklər bunu müəyyən edərkən. Digər 3 qarşılaşmada, bundan əvvəl keçilən 3 qarşılaşmada bəlli idi artıq qalib kim olacaq. Burada heç nə məlum deyil. Firuz Məmmədovun hücumu uğursuz alınır. Rəqibin üstünə doğru getdi, zərbə endirmək istədi, alınmadı. Mate Sanikidze hələ ki gözləyir rəqibini. İlk cəhd o etmir. Bax, indi rəqibinin ayağına atıldı. Görək nə edəcək Gürcüstanlı döyüşçü. Aha. Və bəli, son bir dəqiqəni yəyin ki, idmançılar gülləşərək mübarizə aparacaqlar. Firuz Məmmədov hal-hazırda zərbələr buraxmamağa çalışır. Mate Sanikidze tam əksinə zərbələr endirməyə cəhd göstərir. Gürcüstan idmançısı ayaq üstədir. Firuz Məmmədov yerdə müdafiə olunur. Və həmin o məsafəni bağladı. Rəqibi ilə arasında olan məsafəni bağladı ki, Firuz Məmmədov rəqibi ona zərbə endirə bilməsin. Amma ayağa qalxmaq da lazımdır əlbəttə ki. Artıq 10 saniyə qalıb. Firuz Məmmədov yerdədir. Mate Sanikidze ardıcıl zəbər endirir son saniyələrdə. İnanmıram ki, burada nəyəsə nail olsun. Və döyüş yekunlaşdı. Çox maraqlı döyüş oldu. Hər iki idmançını da alqışlamaq lazımdır. Mate Sanikidze Gürcüstan, Firuz Məmmədov Azərbaycan. Günün ən maraqlı, ən gərgin döyüşü oldu bu. Var güclərini ortaya qoydular, bütün güclərini ortaya qoydular qəfəsdə. Həm Firuz Məmmədov, həm də Mate Sanikidze. Və maraqlı döyüş oldu. İndi təbii ki gözləyirik, görəsən qalib kim oldu. Mate Sanikidze bax belə yaxınlaşır Azərbaycanlı idmançıya, Firuz Məmmədova. Bir-birlərini təbrik edirlər mübarizəyə görə. Və üçüncü raundda yadda qalanlar ekranlarınıza gəlir.
ACB 83. Yarışları devam edir Sərhədçi İdman Olimpiya Mərkəzində MMA üzrə qaydasız döyüş üzrə növbəti döyüş keçirildi və Firuz Məmmədov Mate Sanikidze ilə qarşılaşdı və indi qalib müəyyən olunmalı. Bəli, Mate Sanikidze qalib gəldi. 20 yaşlı idmançı, Gürcistan idmançısı qalib gəldi. Firuz Məmmədova. Əfsuslar olsun ki, Azərbaycan idmançısı, Azərbaycan döyüşçüsü bu qarşılaşmada qalib gələ bilmədi və biz Fariz Məmmədovu görürük boksçumuz. O da döyüşləri seyr edənlər arasında və eləcə də gəlim ki, Fərid Mansurov buradadır. Güləşimiz